Azerbaycan'a, Azerbaycan halkına büyük insanlar yetiştirmiştir. Onların içinde Tevfik Bayram'ın xüsusi yeri var. Tevfik Bayram Azərbaycanda gözəl şeirləri və sözlərinə bəstələnmiş mahnıları fədakar yaradıcılığı ilə tanınmış və məşhur olmuşdur. Qalxıb Şah dağına söz istəyirəm. Çatsın hay-harayım dinləyənlərə. Mən nankor deyirəm, nacis deyirəm, öz ana dilini bilməyənlərə. Bu dil şirinlikdə şərbət kimidir. Saflığı qorunan sərhəd kimidir. Anamız vətəndə qürbət kimidir. Öz ana dilini bilməyənlərə. İçsin gözlərimdən qoy ilim-ilim. Qəzəb ümmaniyam, yoxdur sahilim. İlan zəhərindən acıdır dilim. Öz ana dilini bilməyənlərə. Döyüşdə bərkiyib el polad olur. Zirvəyə uçmağa dil qanad olur. Torpağın sevinci dərdi yad olur. Öz ana dilini bilməyənlərə. Mən qədim Qarabağ şikəstəsiyəm. Üzeyir nəfəsli gül dəstəsiyəm. Vaqifin, vurğunun nifrət səsiyəm. Öz ana dilini bilməyənlərə. Yad dildən pay umub kişi dilənməz. Bu ləkə üstündən heç vaxt silinməz. Füzuli şeirdə kimdir? Bilinməz. Öz ana dilini bilməyənlərə. Beyninə girmədə ana öydü. Əsilsiz yaşayıb o küt böyüdü. Görüm haram olsun ananın südü. Öz ana dilini bilməyənlərə. Yad əllə bir çiçək gül dərilməsin. Canlı meyid olsun o dirilməsin. Bu ana torpaqda yer verilməsin. Öz ana dilini bilməyənlərə. Nankorun qızıldan olsa dirəyi, dar gündə millətin olmaz gərəyi. Haramdır vətənin halal çörəyi. Öz ana dilini bilməyənlərə. Bu dildə bir qızmış pələngəm, şirəm. Aslanlar döşündən mən süd əmirəm. 7 oğul doğsun ana demirəm. Öz ana dilini bilməyənlərə. 100 dili öyrənsən alqışlayıram. Hər dili üzüyə bir qaş sayıram. Güllədən kəsərli söz tuşlayıram. Öz ana dilini bilməyənlərə. Birinə əslini danıb desələr, bu nifrət ölüncə ona bəs eylər. Bir gün öz övladı qənim kəslər, öz ana dilini bilməyənlərə. Qədrini bilmirsə kamanın, neyin, saman çuvalıdır o baş, o beyin. Bu ana torpaqda fərari deyin, öz ana dilini bilməyənlərə. Övlad ki yadlaşdı, dərd böyük olur. Çəkdiyi xəcalət ömürlük olur. Vicdan da, qeyrət də artıq yük olur. Öz ana dilini bilməyənlərə. Bugün azad dilli Azərbaycanam. O taylı, bu taylı vahid bir canam. Baxır ögey kimi ağ bir çəy anam. Öz ana dilini bilməyənlərə. Şairəm, şairəm adım da Tevfik Bayramdır. Bu dil cəngi səsim ana laylamdır. Vətəndaş sözünü demək haramdır. Vətənin karına gəlməyənlərə. Vətəndaş sözünü demək haramdır. Vətənin karına gəlməyənlərə. Bu qanun ən ağır bir imtahandır. Öz ana dilini bilməyənlərə. Öz ana dilini bilməyənlərə.
Bugün tanınmış şair Tofiq Bayramın anım günüdür. Tofiq Bayram 1934-cü il dekabrın 16-sında Bakıda anadan olub. Azərbaycan Pedaqoji İnstitutunun Tarix Fakültəsində təhsil alıb və əmək fəaliyyətinə Azərbaycan Müəllimi qəzetində başlayıb. Tofiq Bayram bax bu kəndə, bu məkana çox bağlı insan olub sağlığında. Özünün yaradıcılığında Əmircana həsrləri, bəlkə onlarla şeir var və ayrıca Əmircan lövhələri atdı. 1998-ci il sentyabrın 24-də Əmircan qəsəbəsində Tofiq Bayramın büstünün və onun adını daşıyan istirahət parkının açılışında ümumilli lider Heydər Əliyev çıxış edərək demişdir. Torpağı Azərbaycana, Azərbaycan xalqına böyük insanlar yetiştirmişdir. Onların içində Tofiq Bayramın xüsusi yeri var. Tofiq Bayram Azərbaycanda gözəl şeirləri və sözlərinə bəstələnmiş mahnıları, fədakar yaradıcılığı ilə tanınmış və məşhur olmuşdur. Tofiq Bayram haqqında danışmaq o qədər də asan deyil. Ona görə ki, o kəndinə, obasına çox bağlı, fədakar insan olub. Burada yaşayan insanların içində əksəriyyətində Tofiq ilə bağlı xatirələr yaşayır və nə qədər ki, insan unudulmur, deməli, o özünün mənəvi ömrünü yaşayır.